Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Yeni Gəncədə təcili olaraq 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 otaq, 3 otaq düzəldilmiş, bax belə bir Leningrad proyektli mənzil satılır. Qiyməti 47 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndisə bax bu evin mənzilin polunu göstərirəm. Yəni polu başqa material deyil, taxtadır. Qarşıda balkondur, açıq tipli balkondur. Bura deməli otaqlardan böyük biridir, ancaq mənə elə gəlir böyük otaqdır. Bura isə ikinci otaqdır, üçüncü mərtəbədir. Bildiyiniz kimi bu mənzillərdə sənəd çıxarış olur, yəni asan xidmətdə alqı satqıya gedən sənəddir. İki nümrəli orta məktəb çox yaxınlıqda yerləşir. Bundan başqa yəni bu binanın çox yaxınlığında uşaq bağçası var, nümrəsi dəqiq yadımda deyil. Eyni zamanda yəni binanın arxasından bir də qabaq tərəfindən bir neçə ədəd marşrutlar işləyir. Bura isə birinci və ikinci otaqlar arasında olan bax belə bir mini otaqdır. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bura isə üçüncü otaqdır. Bax bu cürdür, təmiri gördüyünüz kimi. Belə bir mənzilin qiyməti 47 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura bu zonadır. Hamamın kolonka sistemidir, təmiri ortadır. Bax, hamamı necə görürsünüz, bu cür də var. İndi sən mətbəğinə keçirəm. Deməli, burada vəziyyət necədir? Mətbəğin balkona çıxardıqlar. Bax, belə bir mini mətbəxtir. Bax, belə. Yenə təkrar edirəm. Gəncə şəhərində, Yeni Gəncədə 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 3 otaq, 2 otaq, 3 otağa düzəldilmiş 3-cü mərtəbəli Leningrad proyektli. Bax, belə bir mənzilin qiyməti 47 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.